İşğal altında olan torpaqlarımızın azadlığı uğrunda canını fəda edən qəhrəman oğullarımızdan biri də 18 yaşlı Əfsan Salıyevdir. Qubanın 2-ci Nügəri kəndində dünyaya göz açan Əfsan bu ilin iyul ayında hərbi xidmətə yollanıb. Valideynlərinin sözlərinə görə hərbi xidmətə böyük sevinclə yollanan Əfsan Salıyev həm də nümunəvi əsgər olub. Əfsan belə çox sözə baxan uşaq idi, yəni ki, bir ata kimi. Ondan incəkliyim olmayıb, çox razı qalmışam ondan. Onun bu əsgərliyi vaxtı gəlib çatanda da Pavlosası gələndə o iş atılımdan. Bəs mənə əsgər gedirəm. Yəni ki, çox sevinə-sevinə. Nəsə yola saldıq onu əsgərliyə. Getdi tər-tər bölgəsində döyüşdü. Tez-tez zəng eləyirdi komandirlərinə, adımlar aşağı deyirdi, halaldır əfsana. Yəni ki, çox vətənpərvər uşaqdır, yəni ki, dostlarına belə dost kimi, qardaş kimi uşaqdır. Yəni, nümunəvi bir əsgərdir, yəni ki, heç bir narazılıq da heç nə yox idi. Vətən müharibəmiz başlayanda Əfsan Salıyev gənc əsgər olmasına baxmayaraq öz xahişi ilə döyüşlərə qatılıb. Suqovşanın mənfur düşməndən azad edilməsində qəhrəman kimi vuruşan Əfsan qızğın döyüş zamanı şəhid olub. Tərtər rayonundakı Suqovşan su hövzəsinin su bəndini, orada su dəryaçası var, onu azad edərkən, azad ediblər, 8 nəfərdən ibarət dəstənən bayraq sancıblar ora. Vətənimizin 3 rəngli bayrağını sancıblar. Və orada bundan sonra düşmənin atdığı mərmidən qəlpələr 8-indir bunların. Orada məhv edir. Canını vətənə fəda edən gənc qəhrəman şəhadəti ilə onu tanıyan hər kəsin qürur mənbəyinə çevrilib. Mən fəxr edirəm ki, mənim belə bir qardaşım var. Mənim qardaşım 18 yaşında qəhrəman oldu. Mənim qardaşım Azərbaycan uğrunda gedən döyüşlərdə şəhid oldu. Onun yoxluğu məni çox üzür. Bir yandan da ki, fəxr edirəm mənim qardaşımla. Bir tərəfdən danışmaq ağırdır. Bir tərəfdən danışmaq bizi fərəhləndirir, bizə şərəf gətirir. Bütün nəinki bizim ailəmizə, eləcə də bütün kəndimizə, respublikamıza, bütün Azərbaycan xalqına özümü ilə, ölümü ilə şərəf gətirdi. Bəli, biz qürur duyuruq ki, bizim belə övladımız var. Qeyd edək ki, qəhrəman döyüşçü ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub.